Azərbaycanın ən stajlı icra başçılarından biri də Novruz Novruzovdur. Hazırda Siyəzənə rəhbərlik edən Novruz müəllim bu il sentyabr ayının 19-da icra başçısı işləməyinin 30 illiyini qeyd edib. Turkistan.az Metbuat.az-a istinadən məlumat verir ki, Novruz Novruzov 2 may 1954-cü ildə Lerik rayonunda anadan olub. Ali təhsilli müəllimdir. Novruzovun icra strukturları ilə tanışlığı 30 il öncəyə təsadüf edir. O, mərhum prezident Heydər Əliyevin sərəncamı ilə 19 sentyabr 1995-ci ildə anadan olduğu rayonun rəhbəri təyin edilib. Novruzov doğma Lerikdə 6 il çalışdıqdan sonra Goranboy rayon icra hakimiyyətinin başçısı təyin edilib. Novruz Novruzov ömrünün 5 ilini Goranboyda keçirib. Hazırda ömrünün 71-ci payızını yaşayan Novruz müəllimin Goranboydan sonraki dayanacağı Şabran rayonu olub. Novruzov Şabrana nə az, nə çox, düz 12 il rəhbərlik edib. 71 yaşlı Novruz müəllim 2019-cu il aprel ayının 5-dən Siyəzənə rəhbərlik edir. Novruz Novruzov mətbuatla əməkdaşlığa həvəssiz yanaşan məmurlardandır. Gözdən, könüldən uzaq qalmağa çalışdığı üçün internet resurslarında onun haqqında çox az məlumat var. Bu məlumatlar əsasən rəsmi məzmun daşıyır.